Qazax müəllimlər seminariyasında Ada Universitetinin Qazax mərkəzində təhsildə yeni çağırışlar, maarifçilik ənənəsi və sürət dövrü mövzusunda beynəlxalq konfrans keçirilib. Tədbir Elm və Təhsil Nazirliyi, Ada Universiteti, Məktəbə qədər və Ümumi Təhsil üzrə Dövlət Agentliyi, T-Network platforması və Təhsilin İnkişaf Fondunun tərəfdaşlığı ilə reallaşıb. Təhsildə yeni çağırışlar 5 beynəlxalq forumunun davamı olaraq baş tutan bu konfrans Beynəlxalq Müəllimlər Günündə pedaqoji fikrin təşəkkül tapdığı, maarifpərvərlik ənənəsinin təməlinin qoyulduğu Qazaxda yerli və xarici təhsil işçilərini bir araya gətirib.